Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərin saat 16 olan buraxılışı ilə qarşınızda studiyada Mümtaz Xəlilzadədir. Başlayıq anonslarla. Prezident İlham Əliyev 31 avqust Qırğızıstanın müstəqillik günü münasibəti ilə bu ölkənin prezidenti Sadır Japarova təbrik məktubu ünvanladı. Sentyabrın 1-də keçiriləcək Milli Məclisə seçkilərlə əlaqədar Azərbaycanda sükut günüdür. Xankəndidə yaşayan erməni əsilli vətəndaşlar necə səs verəcəklər? MSK sədri seçkilərlə bağlı yekun mətbuat konfransında bu və digər sualları cavablandırdı. Rusiyada göyərtəsində 22 nəfər olan helikopter radarlardan itdi. Qəzza zolağında atəşkəslə bağlı Dohada keçirilən növbəti danışıqlar da nəticəsiz başa çatdı. Prezident İlham Əliyev, Qırğız Prezidenti Sadır Japarova 31 avqust müstəqillik günü münasibəti ilə təbrik məktubu ünvanlayıb. Dövlət başçısı bildirib ki, gündən günə genişlənən və strateji tərəfdaşlıq səviyyəsinə yüksələn Azərbaycan-Qırğızıstan əlaqələri xalqlarımızın iradəsindən bir-birinə bəslədiyi qarşılıqlı hörmətdən güc alır. Bugün iki ölkə arasında bir sıra sahələrdə, xüsusən də ticarət, iqtisadiyyat, investisiya və nəqliyyat sahələrində əməkdaşlıq uğurla inkişaf eləyir. Qardaş xalqlarımızın rifahı naminə birgə səylərimizlə mövcud tərəfdaşlıq potensialının reallaşdırılmasına, ənənəvi dostluq əlaqələrimizin və səmərəli işbirliyimizin daha da genişlənməsinə nail olacağıq deyə Prezident İlham Əliyev əminliyini bildirib. Hörmətli tamaşaçılar, sabah ölkəmizdə növbədən kənar parlament seçkiləri keçiriləcək. 125 deputat mandatı uğrunda 990 namizəd mübarizə aparacaq. Seçkiləri müşahidə eləmək üçün xeyli sayda yerli və xarici müşahidəçilər qeydiyyatdan keçib. ATƏT Demokratik Təsisatlar və İnsan Haqları Bürosundan 227, ATƏT Parlament Assambleyasından 61 müşahidəçi qeydiyyatdan keçib. Seçkilərimizin sayı 6.308.851-dir. Bunlardan 47,57% kişi, 52,43% qadın. Seçki günü 18 yaş tamam olan seçicilərin sayı 374 nəfərdir. Birinci vitse-prezident Mehriban Əliyev Azərbaycan paratayqvandoçusu İmadəddin Xəlilovun Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazanması ilə bağlı paylaşım eli paylaşımda deyilir. Azərbaycan paratayqvandoçusu İmadəddin Xəlilov qızıl medal, Türkiyə paratayqvandoçusu Fatih Çelik gümüş medal. Hər iki idmançını təbrik edir, onlara yeni qələbələr arzulayıram. Uca Allah Azərbaycanı və Türkiyəni qorusun. Paris 2024 yay paralimpiya oyunlarında qızıl medal qazanan İmadəddin Xəlilovun ailəsi bayram əhval-ruhiyyəsindədir əlbəttə ki. Əməkdaşımız Xaliq Qurbanlı Gəncədə idmançımızın ailəsi gildədir. İndi bizlə də birbaşa bağlantıdadır və ailəsinin təəssüratlarını elə Xaliqdən öyrənməyə çalışacağıq. Xaliq, salamlayırıq sizi efirdə. Buyurun, söz sizdədir. Bəli, qeyd etdiyiniz kimi, dünən Azərbaycan idmanında daha bir nailiyyət əldə olundu. Belə ki, Paris 2024 yay paralimpiya oyunları zamanı Gəncədən olan idmançımız, paratayqvandoçu İmadəddin Xəlilov da finalda rəqibini məğlub edərək, fəxri kürsünün yüksək pilləsini fəth edərək Azərbaycan bayrağını bir daha Avropada, Avropanın köbəyində üçrəngli bayrağımızı dalğalandırmağa nail oldu. Gəncədə yaşayan ailəsi ilə bir yerdəyik, atası ilə, anası ilə. Bizə indi o sevinci, o gözəl anları Sevinç Məmmədova anası idmançımız paylaşacaq. Buyurun, Sevinç xanım. Təbrik edirik. Hoş gəlirsiniz Gəncədən. Çox sevincliyəm. Dünəndən hələ də biraz çox sevincliyəm. Başda prezidentimiz olmaq şərtindən Allah prezidentimizə can sağlığı versin, onun xanımına can sağlığı versin. Sağ olsunlar ki, elə dəstək olurlar gənclərimizə, həvəsləndirirlər. Başda prezidentimiz, onun xanımı, İmadəddinə zəhmət çəkən Fərid müəllimə, kimin zəhməti var onların hamısını indi bilmirəm. Çox təşəkkür edirəm. Onun timsalında hər bir idmançıların qələbə qazanmağını arzulayıram. Mənim üçün ən böyük qürur verici odur ki, Fransa kimi yerdə mənim oğlum, mən bilirdim, inanırdım, oğlumun gücünə inanırdım. Bilirdim ki, birincilik qazanacaqdır. Yəni, çox şükür istədiyimizə çatdıq nailiyyətlərini əldə elədi. Təşəkkür edirəm Mehriban xanıma da ki, paylaşımını gördüm, çox sevindim, mənim üçün qürur vericidir. Yəni, oğlumun udmağı bir sevincidir. Prezidentimizin xanımı,
Mehriban xanım Əliyeva paylaşmağı mənim üçün o qədər qürur verici oldu ki, sanki uşaq kimi ağladım. Yəni, bu anı illərdə mən gözlədim. Yəni, mən bilirəm ki, prezidentimiz indi qürur verici hisslərlə baxır. Mən, o mənim üçün vaxtı qürur vericidir ki, yəni mənim oğlum elə bir tərbiyədə evlat böyütdüm ki, yəni Azərbaycan qürur vericisi o mənim üçün 10 qat artıq qürur vericilik sayılır. Yenə də təşəkkür edirəm İlham Əliyevə, Mehriban xanıma, Fərid müəllimə. Çox-çox təşəkkür edirəm. Allah uzun ömürlər versin. Çox sağ olun, təşəkkür edirəm. Siz nə deyə bilərsiniz atası ki, müəllim? Fəxri, həqiqətən də fəxri etməyə layiqdir. Mən fəxri edirəm ki, mənim oğlum məsələn Azərbaycanda, Fransa kimi yerdə Azərbaycanın bayrağını dalğalandırdı. Sağ olsun, Allah can sağlığı versin prezidentimizə də, onun xanımına da, Fərid müəllimə də, məşqçisinə də. Allah can sağlığı versin, uzun ömür versin. Sağ olun, Allah razı olurum. Qeyd edək ki, İmam Əddin Xəyalı Fransada keçirilən Paris 2024 yay Paralimpiya oyunlarının qızıl medalına qazılanıb. Xatırladaq ki, K44 kateqoriyasında 70 kg səkidə yarışlara qatılan İmam Əddin Xəyalı finalda türkiyəli Fatih Çəli ilə qarşılanıb və rəqibinə 15-2 hesab ilə qalib gələrək həm yerlimiz, idmançımız fəxri kürsünün ən yüksək pilləsində qalxıb və xatırladım ki, həmçinin Paralimpiya həyatçımızın qələbə qazanması münasibəti ilə Azərbaycan Respublikasının vitse-prezidenti Mehriban Əliyeva da paylaşım etmişdir. Biz də idmançılarımızı həmçinin İmam Əddin Xəyalovu təbrik edirik. Bizim hələ ki çatdıracaqlarımız bunlar idi. Buyurun, söz yenidən sizlədir. Xaliq, təbriklərinizə biz də qoşuluruq və sizə təşəkkür edirik. Məlumat üçün davam edirik, hörmətli tamaşaçılar. Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan qardaş ölkədə səfərdə olan bir qrup azərbaycanlı şəhid ailəsi üzvləri ilə görüşüb, o zəfər bayramı münasibəti ilə quru qoşunları hərbi məktəbində keçirilən 175-ci məzuniyyət tədbirinə qatılan şəhid ailələrimizdən söhbət edib, ərazib dövlət yolunda canından keçən qəhrəmanlarımıza Allahdan rəhmət diləyib. Şəhid ailələr Rəcəb Tayyib Ərdoğanın dəvəti ilə prezident administrasiyası kompleksində təşkil edilən bayram tədbirinə də qatılıblar. Onlar bugün Ankarada anıt qəbri ziyarət ediblər. Səfər sentyabrın 2-sində başa çatacaq. Qardaş ölkənin zəfər günü münasibəti ilə Türkiyənin Azərbaycandakı səfirliyində rəsmi qəbul təşkil edilib. Səfir Cahid Baxçı Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanın təbrik məktubunu oxuyub. Qardaş ölkənin son illər inkişaf eləyərək dünyada böyük güc mərkəzinə və söz sahibinə çevrildiyini vurğulayan diplomat ölkəsinin mühüm beynəlxalq məsələlərinin həllində fəal iştirak etdiyini bildirib. Müdafiə naziri Zakir Həsənov Azərbaycanla Türkiyə arasında münasibətlərin ən yüksək səviyyədə olduğunu vurğulayıb, tədbirdə zəfər günü münasibəti ilə film nümayiş olunub. Dünyanın muhtelif yerlərində savaşların və önəmli sınamaların yaşandığı bu dönəmdə Can Azərbaycan ilə müttəfikliyimiz və qardaşlığımızın daha da önəmli bir xarakter kazandığını özəlliklə vurgulamak istərim. Sayın Cumhurbaşqanımızın ifadələriyle zor günlərimizdə hər zaman yanımızda bulduğumuz, sıkıntılı günlərində hər daim yanlarında olduğumuz Azərbaycanlı qardaşlarımızla hər alanda güç birliği yapmaya devam edəcəyiz. Azərbaycan-Türkiyə münasibətləri ümumi liderimiz Heydər Əliyevin bir millət iki dövlət və Mustafa Kemal Atatürk'ün Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimiz fəlsəfəsi ilə bütün istiqamətlərdə, o cümlədən müdafiə sahəsində də uğurla inkişaf edir. Əlaqələrin bu səviyyəyə çatmasında Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı Cənab İlham Əliyevin və Türkiyə Respublikasının prezidenti Cənab Rəcəb Tayyib Ərdoğanın müstəsna rolu var.
Türkiyənin Zəfər Bayramı və Türkiyə Silahlı Qüvvələri Günü münasibətilə qardaş ölkənin Naxçıvandakı baş konsulluğunda da tədbir keçirilib. Tədbirdə Azərbaycan-Türkiyə qardaşlığının və dostluğunun dünyaya örnək olduğu bildirilib. Ölkə başçılarının müəyyənləşdirdiyi hədəflər əsasında birliyimizin, birgə əməkdaşlıq və strateji müttəfiqliyimizin davamlı inkişaf xətti ilə irəlilədiyi vurğulanıb. Sonra Türkiyə xalqının zəfər tarixindən bəhs edən video çarx nümayiş olunub. Ölkələrimiz daha böyük səfərlər qazanacaqdır. Birlikdə hər kəsin ədalətlə təmsil edildiyi bir küresi millətlərə... Ulata Türk'ün Türk kapısı olarak nitelendirdiği bu kadim Türk diyarında bu büyük zaferi kutlamak bizim için gerçekten büyük mutluluk ve ayrıcalık. Bu zaferi kazandıktan sonra Türkiye Cumhuriyeti zafer kazanmakla kalmadı. Aynı zamanda da Cumhuriyet'in kuruluşunun temellerini attı. Bu zafer Türkiye halkı olduğu kadar bütün mazlum milletler için bir kıvılcım oldu. Ermənistan-Azərbaycan münaqişəsinin həlli və Azərbaycanın ərazilərinin işğaldan azad edilməsi regionda geosiyasi vəziyyəti dəyişib, əməkdaşlığın inkişafı üçün yeni imkanlar açıb. Sistem Analitik Tədqiqatlar Mərkəzində Cənubi Qafqazda siyasi proseslər və bu proseslərdə Azərbaycan-Gürcüstan münasibətlərinin rolu mövzusunda keçirilən dəyirmi masada bu barədə deyilib. Tədbirdə iki ölkə arasında strateji tərəfdaşlığın yeni perspektivləri, regional və qlobal təhlükəsizlik məsələləri müzakirə edilib. Həmçinin sistem mərkəzi ilə Gürcüstanın Beynəlxalq Qafqaz Universiteti arasında əməkdaşlıq memorandumu imzalanıb. Xarici xəbərlərlə davam edir, hörmətli tamaşaçılar. Qəzza zolağında atəşkəslə bağlı ABŞ, Misir və Qətərin iştirakı ilə Dohada keçirilən məsləhətləşmələr nəticəsiz başa çatıb. Bu barədə Livanın Əl-Mayadin telekanalı məlumat yayıb. Razılaşmaya İsrailin qoşunları Misirlə Qəzza zolağının sərhədindəki ərazidən, yəni Filadelfiya dəhlizindən çıxarmaqdan imtina etməsi mane olur. Bundan əlavə İsrail hökuməti ömürlük həbs cəzasına məhkum edilmiş 65 Fələstinli məhbusu azad etməkdən də imtina edib. Rusiya-Ukrayna müharibəsində isə qarşılıqlı hava hücumları davam edir. Rusiya qoşunları Xarkov vilayətinə, Ukrayna hərbiçiləri isə Belqrad vilayətinə raket zərbələri indiriblər. Mülki əhali arasında çox sayı itkilər var. Ötən gün Rusiya qoşunlarının Ukraynanın Xarkov vilayətinə raket zərbələri nəticəsində həlak olanların və yaralıların sayı dəqiqləşdirilib. Vilayət prokurorluğunun məlumatına görə hücumda 6 nəfər həlak olub, 92 mülki şəxs xəsarət alıb. Hücum qurbanları arasında 14 yaşlı qız da var. Zərər çəkənlərdən 21-i az yaşlıdır. Rusiya qoşunları Xarkova Belqraddan 5 aviasiya zərbəsi indirib. Nəticədə 12 mərtəbəli yaşayış binasının yuxarı hissəsi dağılıb. Uşağın cəmi 14 yaşı vardı. Onun bütün həyatı qarşıda idi. Atasını yenicə itirmişdi. O Donetsk vilayətində itkin düşüb. Ondan xəbər gözləyirdik və bu hadisə oldu. Bu necə mümkün ola bilər? Axı bu uşaqlardır. Donetskdə isə Rusiya hərbiçiləri Çasovyar şəhərinə atəşə tutub, mərmilər çox mərtəbəli və fərdi evə düşüb. Yerli icra orqanlarının məlumatına görə, hücum nəticəsində azı 5 nəfər həlak olub. Kiyevə gecə ərzində atılan bütün dronlar isə havada vurulub. Ukrayna ordusu isə Belqradı vampir raket sistemindən atəşə tutub. Nəticədə 5 nəfər həlak olub, 50-dən çox mülki şəxs yaralanıb. Vilayətdə 15 çox mərtəbəli yaşayış binası və 50-yə yaxın avtomobilə ziyan dəyib. Bir minik avtomobilinin tamamilə yandığı bildirilir. Xavər Əliyeva, Rəşidə Zülfüqarova, AzTV Xəbər. Rusiyanın Kamçatka diyarında Mi-8 helikopteri səmaya qalxdıqdan 5 dəqiqə sonra radarlardan itib. Helikopterin göyərtəsində 19 sərnişin və 3 heyət üzvü olub. Havanın dumanlı olması helikopterin axtarışlarını çətinləşdirir. Kamçatka istintaq bölməsi faktla bağlı hava nəqliyyatının hərəkəti və istismarı qaydalarının pozulması maddəsi ilə cinayət işi açıb. Ukrayna prezidenti Volodymyr Zelenski ölkənin hərbi hava qüvvələri komandanını tutduğu vəzifədən azad eləyib. General-leytenant Nikolay Aleşuk Ukraynanın qərb tərəfdaşlarından aldığı F-16 təyyarəsinin qəza uğraması ilə əlaqədar cəzalandırılıb. Zelenski gecə vaxt etdiyi müraciətdə bildirib ki, hərbi hava qüvvələrinin yeni komandanı general-leytenant Anatoli Krivonoşka olacaq. Xatırladaq ki, Ukraynaya məxsus F-16 qırıcısı avqustun 26-sında Rusiyanın Ukraynaya raket və PUA hücumu zamanı idarə etməni itirərək qəzaya uğrayıb.
Amerika Birleşmiş Ştatları və İraq hərbçiləri IŞİD terrorçularına qarşı birgə reyd keçiriblər. Əməliyyat Ənbar səhrasında olub. Reydlər nəticəsində 15 IŞİD üzvü öldürülüb, onların arasında qruplaşmanın liderləri də var. Amerikalı 7 hərbçi isə yaralanıb. Əməliyyatda məqsəd qruplaşmanın mülklərinə, eləcə də regionda və onun hüdudlarına kənarda ABŞ vətəndaşlarına, müttəfiqlərinə və tərəfdaşlarına qarşı hücumları planlaşdırmaq, təşkil etmək və həyata keçirmək qabiliyyətini pozmaq və zəiflətmək idi, deyə Amerika Birləşmiş Ştatları Mərkəzi Komandanlığından bildirilib və məlumata görə silahlıların bütün sığınacaqları, silahları məhv edilib, mühüm sənədlər və rabitə vasitələri ələ keçirilib. Ermənistanda Metsamor atom elektrik stansiyası ildırım vurması səbəbindən ölkənin enerji sistemindən ayrılıb. Bu barədə Ermənistanın Ərazi İdarəetmə və İnfrastruktur Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, ildırım vurması nəticəsində stansiyanın təhlükəsizlik sistemləri onu söndürmə rejiminə keçirib. Stansiya əməkdaşları onu yenidən işə salması üzərində çalışıblar, elektrik enerjisinin verilişi bərpa olunub. Belə, hörmətli tamaşaçılar, ASTV Xəbərin saat 16 olan buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləyə bilərsiniz saat 20-də. Əsas buraxılışda yenidən görüşəcəyik. Diqqətiniz bizdə olsun.